Ölkə və dünya gündəmindən təqdim edəcəyimiz xəbərlər bu qədər, indi isə efirdə Asan vaxtı. Canlı bağlantıda Asan xidmətin əməkdaşı Nuray Əliyeva ilə Asan imza sertifikatının verilməsi barədə danışacaq. Nuray xanım, xoş gördük. Salam, Könül xanım. Salam. Nuray xanım, Asan xidmət mərkəzlərində Asan imza xidməti ilə bağlı statistik göstəricilər necədir? Bax, bununla bağlı istərdim. Məlumat verəsiniz, daha sonra bir neçə sualım da olacaq. Nəzərinizə çatdırdı ki, hal-hazırda Asan xidmət mərkəzlərində 11 dövlət orqanı, eləcə də bir sıra özəl qurumlar tərəfindən 350-dən çox xidmət həyata keçirilməkdədir. Mərkəz daxili xidmət göstərən dövlət orqanlarının biri də Vergilər Nazirliyidir. Belə ki, Asan xidmət mərkəzlərində Vergilər Nazirliyi tərəfindən fiziki şəxslərin vergi uçotuna alınması, kommersiya hüquqi şəxslərin dövlət qeydiyyatına alınması və Asan imza sertifikatının verilməsi xidməti həyata keçirilir. Asan xidmət mərkəzlərində Asan imza sertifikatının əldə olunması ilə bağlı 306.928 müraciət sayı qəbul olunub. Asan imza sertifikatının hansı növləri var, Nuray xanım? Asan imza sertifikatının əldə olunması ilə bağlı sizə ətraflı məlumat qeyd etməyə çalışacağım. Asan imza sertifikatı bütün elektron xidmətlərə daxil olan kimliyinizi təsdiq etməyiniz üçün sizin mobil identifikasiyanızdır. Asan imza sertifikatı verildiyi gündən 3 il müddətinə etibarlıdır. Sertifikatın verilməsi ilə bağlı hər hansı bir dövlət rüsumu nəzərdə tutulmayıbdır. Sertifikat mobil nömrəyə bağlı olduğundan ödəniş yalnız mobil operatorla bağlı həyata keçirilir. Asan imza sertifikatı əldə olunduğu zaman Asan imza nömrəsini 1, 2 və 3 saylı Asan xidmət mərkəzindən əldə edə bilərsiniz. Azərtelin mobil müştəri xidmətləri və yalnız 1 saylı Asan xidmət mərkəzlərində Baxelin mobil müştəri xidmətləri fəaliyyət göstədir. Asan imza sertifikatı hüquqi şəxsin adına olduqda, rəhbər gəldiyi halda nömrə ya rəhbərin adına, ya da hüquqi şəxsin adına kooperativ nömrə olmalıdır. Asan imza sertifikatı hüquqi şəxsin işçisinə əldə olunduğu zaman nömrə ya işçinin adına, ya da hüquqi şəxsin adına olmalıdır. Və onu da qeyd edim ki, əgər Asan imza sertifikatının əldə olunması ilə bağlı vətəndaşda artıq mobil operatorla bağlanmış müqavilə varsa, Asan imza sertifikatının əldə olunması ilə bağlı istənilən Asan xidmət mərkəzinə müraciət edə bilər. Təşəkkür edirəm ətraflı cavaba görə. Qeyd edim ki, bizimlə canlı bağlantıda Asan xidmətinin əməkdaşı Nuray Əliyeva idi. Bu saata çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Ölkədə və dünyada baş verən hadisələri AR24-ün xəbər buraxılışlarından izləməyi unutmayın. Sizinlə xəbərlərin növbəti buraxılışlarında yenidən görüşəcəyik. Hələlik.